Vaksinlərin ədalətli bölgüsü və bütün ölkələrə əlçatanlığın təmin edilməsi məqsədi ilə yaradılan COVAX platformasından Azərbaycana məlumat verilib ki, deyiləndən daha az vaksin veriləcək. Bunun da verilmə vaxtı qeyri-müəyyəndir. Ancaq Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Millət Vəkili Sultan Məmmədov Reala müsahibəsində qeyd etdi ki, peyvənd proqramını uğurla həyata keçirən Azərbaycan COVAX təminatından asılı vəziyyətdə deyil. Məqsəd əgər bərabər ədalətli peyvəndlərin paylanmasıdırsa, gəlin bunu təmin edək. Cənab Prezident keçən il dekabr ayında ən böyük BMT-nin assambleyasında COVID-lə mübarizə məsələsi gündəliyə daxil olanda, martın 23-də İnsan Hüquqları Şurasında yenə də bu ədalətli və bərabər peyvənd paylanması ilə bağlı qətnamənin qəbul olunmasında çağırışı məhz ondan ibarətdir ki, biz peyvəndi əldə edirik, bizim siyasətimiz, bizim strategiyamız Ümumdünya Səhiyyə Təşkilatından da dəfələrlə sübut olunub ki, uğurludur. Lakin ehtiyacı olan ölkələr var ki, Bosniya və Hersegovinadan, məsələn, insanlar Serbiyaya gəlir ki, orada xarici vətəndaşlar pulsuz olunur, gəlib orada peyvənd olunurlar. Azərbaycan isə bilavasitə öz təşəbbüsü ilə, yəni Qavinin bu təşəbbüsünə ilk qoşulan ölkələr olaraq digər ölkələrin təmin olunması üçün bir əsas deyərdim ki, əvvəlində lokomotiv rolu oynadı ki, bəli, biz bunu dəstəklədik və sonra beynəlxalq platformalarda bu çağırışları etdik. Azərbaycan əhalini vaksinlə təmin etmək üçün Çin, Rusiya kimi ölkələrin müxtəlif şirkətləri ilə danışıqlar aparır. Artıq 500,000-dan çox şəxs vaksin olunub. Bəzi ölkələr ilin sonuna peyvənd əldə etmə ehtimalını düşündüyü halda Azərbaycan yanvarın ortasında artıq icra peyvənd proqramı başladı. Bu da onu göstərir ki, Azərbaycan peyvənd proqramı COVAX-dan faydalanacaq, lakin ondan asılı deyil. Yəni COVAX biz sabah peyvəndi bir ay gec alsaq, o demək deyil ki, bizdə davamlı peyvənd proqramı həyata keçirilməyəcək. Xeyr, biz bunu edəcəyik, çünki Azərbaycan həmişə olduğu kimi alternativ yolları qabaqcadan bu addımları atıb. Qeyd edək ki, hazırda Azərbaycanda vaksinasiya prosesi uğurla davam edir. Vaksinləmə strategiyasına uyğun olaraq 40 yaşdan yuxarı şəxslər vaksin olunurlar.